Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında beynəlxalq medianın rolu əvəzsizdir. Prezident İlham Əliyevin xarici ölkələrə səfərləri beynəlxalq medianın diqqətinin ölkəmizə cəlb olunması baxımından da mühüm əhəmiyyətə malikdir. Dövlətimizin başçısının Fransa səfəri hələ də bu ölkənin kütləvi informasiya vasitələrinin gündəmindədir. Fransada nəşr olunan gündəlik qəzetlərdə, analitik dərgilərdə, eləcə də radio və televiziya kanallarında demək olar ki, hər gün Azərbaycan prezidentinin bu ölkəyə səfəri ilə bağlı analitik materiallar verilməkdədir. Bu materiallarda fransız siyasətçilər və jurnalistlərin Azərbaycan-Fransa əlaqələrinə və Cənubi Qafqaz regionu ilə bağlı Parisin siyasətinə dair şərhləri geniş yer alır. Azərbaycanın Fransadakı səfirliyi ölkələrimiz arasında durmadan inkişaf edən siyasi, iqtisadi, mədəni əlaqələr barədə bu ölkə ictimaiyyətini məlumatlandırmaqdadır. Ölkəmizin Fransadakı səfiri Elçin Əmirbəyov bu ölkənin ən populyar telekanallarından olan TV5 Mond kanalına müsahibəsində Azərbaycan-Fransa əlaqələrinin yüksək səviyyədə olması ölkəmizin regionda ən etibarlı tərəfdaş olması fikirlərini vurğulayıb. Dünyada milyonlarla izləyicisi olan TV5 Mond kanalında həmçinin Dağlıq Qarabağ münaqişəsinin yaranma səbəbləri, nəticələri və həlli yolları barədə fikir mübadiləsi aparılıb. Regionda qeyri-sabitlik yaradan tərəf kimi Ermənistanın sülh danışıqları prosesinə törətdiyi maneələrdən danışılıb. Proqramda keçən ilin aprel döyüşləri zamanı çəkilmiş kadrlarda nümayiş etdirilib. İşğal olunmuş ərazilərdə yerləşən Ermənistan hərbçilərinin təxribatı nəticəsində atəşkəsin pozulması və təxribata verilən cavab nəticəsində Azərbaycanın 2000 hektar ərazisinin işğaldan azad olunması, 10 minlərlə hektar ərazisinə nəzarəti bərpa etməsi barədə ətraflı məlumat verilib. Qeyd edək ki, bir neçə gün öncə səfir Elçin Əmirbəyov Fransanın Kurtuazi radiosuna da bir saatlıq müsahibə verib. Həmin müsahibənin mətni Azərbaycan mətbuatında da işıqlandırılıb. Aysel Məmmətli, Bəxtiyar Səlimov, Carçı.